Mayın 1-də Masallı rayonunda keçirilən ənənəvi atçılıq yarışları bu ildə böyük coşqu ilə yadda qalıb. Xırmandalı ərazisindəki Cıdır meydanında başlayan yarış yerli sakinlərlə yanaşı ətraf rayonlardan gələn qonaqların da böyük marağına səbəb olub. Yarışda Masallı ilə yanaşı Cəlilabad, Neftçala və Səlyan rayonlarından ümumilikdə 60-a yaxın çapar iştirak edib. Onlar kəhər, buz, çal, kürən, səmənd kimi milli at cinsləri ilə bazarlıqlarını nümayiş etdiriblər. İndi bu bizə elə bir dədə-babadan ənənədir. 1994-cü ildən bunu başlamışıq. Yavaş-yavaş gəlib çıxmışıq bu yerə. Bu bizə elə bir dədə-babadan bizə mirasdır. Cavanları idman növündən də atçılıq genindən təşkilatçılıq edirik. Ətraf rayonlardan gəlir, Səlyandan, Cəlilabaddan, Lənkərandan, bütün onun kətlərindən hamısında, Masallının bütün kətlərindən hamısından gəlir, qonaqlarımız olur. Yenə də var, qruplara bölürük atları. Finalda da axırda elə bir o qaliblər, axırıncı qaliblər çapılır. Və onlara kuboklar veririk, diplomlar veririk, medallar veririk, əlimizdən gələni eləyirik. Sağ olsun dövlətimiz, sağ olsun cənab prezidentimiz. Yaşasın Azərbaycan. Bu gün Masallımızın ən qədim kətlərindən olan Xırmandalı kəndindəyik. Burada növbəti dəfə ənənəvi at yarışları keçirilir. Bu yarışlar indi biz 32-ci ildir ki, belə tədbirlər burada keçirilir. Müxtəlif at növləri var. O at növlərin indiki müasir gənclərimiz çox onların adını bilmir. Məsələn, səmənd at var burada, dilboz atı var, kəhər var. Cürbəcür adlarda, cinslərdə atlar var burada. Ən yaxşı haldır ki, bu günləri burada ən çox gənclərin nümayəndələri iştirak edir. Mənə elə gəlir ki, hərbi vətənpərvərlik tərbiyəsində bu yarışların müsbət rolu var. Bunların təşkilatçılarına mən minnətdaram ki, belə ənənəni unutmağa yol vermirlər. Müxtəlif rayonlardan, müxtəlif kətlərdən gəlib burada iştirak edirlər. Yəni, Xırmandalı kəndi ilə yanaşı, Masallı ilə yanaşı, qonşu Cəlilabaddır, Neftçaladır, hətta Lənkərandır. Bu rayonlardan bu yarışlara gəlib iştirak edirlər. Mən yarış iştirakçılarına ilk növbədə uğur arzulayıram və arzu edirəm ki, getdikcə bu ənənəvi yarış daha mütəşəkkil keçirilsin və rəhbərliyin, idman təşkilatlarının, idmanla məşğul olan insanların diqqətinə çatdırılsın ki, daha bunu yaxşı təşkil eləyə bilsinlər. İlkin mərhələdən sonra seçilən 15 çapar növbəti mərhələyə yüksələrək 3 qrupa bölünür. Hər qrupda 5 iştirakçı mübarizə aparıb və qaliblər finala vəsələ qazanırlar. Həlledici mərhələdə çaparlar arasında gərgin mübarizə gedir. Nəticədə Naib Səfərov Qara adlı atı ilə 1500 metr məsafəni ən qısa zamanda qət edərək birinci olub. Yaqub Fətullayev Düldül ləqəbli atı ilə ikinci, Əmir Rızayev isə Kürən ilə üçüncü yeri tutub. Qaliblər medal və diplomlarla təltif olunurlar. Təşkilatçılardan Naib Səfərov və İldirim Hüseynov bildiriblər ki, bu yarışların əsas məqsədi gəncləri zərərli vərdişlərdən uzaqlaşdırmaq, atçılıq idmanına marağı artırmaq və milli at cinslərini tanıtmaqdır. Onların sözlərinə görə Masalda artıq 32 ildir ki, bu ənənə davam etdirilir. Qeyd edək ki, bu cür Cıdır yarışları regionda atçılıq ənənələrinin qorunması və inkişafında mühüm rol oynayır. Akif Ağayev, Elsəvər Əliyev, Faiq Mirzə.